Türkiye'nin paytaxtı Ankara'da Azerbaycan evinin ve Şuşa konferans zalının açılışı oldu. Azerbaycan evinde Qarabağ oxu zalı da fəaliyyət göstərəcək. Açılış mərasiminə Azərbaycan Respublikası Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, xaricdəki Türklər və Əqrəbalar İcmaları İdarəsinin sədri Abdullah Hərən, Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Fondunun sədri Aygün Attar, Türkiyə Böyük Millət Məclisinin millət vəkilləri qatıldı. Azərbaycan evinin əsas vəzifəsi, bilirsiniz ki, dünyanın bir çox ölkələrində Azərbaycan evləri var. Cənab Prezidentin təlimatı ilə Azərbaycan Dövlət Diaspora Komitəsi tərəfindən bir çox Avropa ölkəsində açılmış olan Azərbaycan evləri var. Amma Türkiyədəki Azərbaycan evi Azərbaycanı tanıtmaq üçün deyil, evi tanıtmaq üçün deyil, evi paylaşmaq üçün, ortaq fəaliyyət üçün açılır. Burada təməl, əsas, mərkəz fəaliyyət mədəniyyət, elm, sənət, incə sənət bunlarla bağlı tədbirlərin həyata keçirilməsidir. Zəngin Azərbaycan mədəniyyətinin xüsusilə Şuşanın mədəniyyət paytaxtı elan olunmasından sonra zəngin Azərbaycan mədəniyyətinin daha dərindən tanıtılması vəzifəsini həyata keçirəcək. Açılış mərasimindən sonra jurnalistlərə açıqlama verən Azərbaycan Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, xaricdəki Türklər və Əqrəbalar İcmaları İdarəsinin sədri Abdullah Hərən iki ölkə arasında sıx əməkdaşlığın bundan sonra da devam edəcəyini bildirdi. Türkiye ile Azerbaycan arasındaki bu ilişkilerin gelişmesine katkı sağlarken Şuşa'nın azad olunmasından sonra Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'la Azerbaycan Devlet Başkanı Cenab-ı Prezident İlham Aliyev arasında Şuşa'da imzalanan Şuşa beyannamesinde de diasporalar arasında kültürel ilişkilerin, sosyal ilişkilerin arttırılmasına ilişkin bir madde konulması bizi çok mutlu etti. İki yıllık çalışmalarımızın orada da bir nüvesini görmüş olduk. Bugün de burada kıymetli bakanımızla, değerli dostum Fuad Muradov Bey'le Azerbaycan evinin açılışını gerçekleştirdik. Türkiye-Azerbaycan İşbirliği ve Dayanışma Vakfı uzun yıllara sari hizmetler üreten bir vakıf. Bundan sonra da burada Azerbaycan'la Türkiye arasındaki ilişkilerin gelişmesine katkı sağlayacaklar. Abdullah Bey çok sağ olsun. Bu 44 günlük müharibə zamanında, bundan evvelki illerde de ve məhz 44 günlük müharibə zamanında Gəncəyə səfər etdi. Orada bizim qazilərimizlə görüşdü. Şəhid ailələrin nümayəndələri ilə görüşdü. Ve onlara YTB olarak, Türk dövləti olarak her zaman yanında olmasın dedi. Bu bizim çok büyük dəstəkdir. Bu Türk dövlətin büyük bir dəstəyidir. Bizim böylərimiz de çok bir zamanlar bu Qarabağ düğün açılması istiqamətində gördüyü işler bugün her birimiz biz onun şahidi olduk. Ve siz xüsusi olarak media nümayəndələri de bu işte bize dəstək olmalısınız. Bizim xaricdə çok intellektual mədəni təmsil edən diasporamız fəaliyyət göstərir. Qeyd edim ki, hazırda dünyada 13 Azərbaycan evi fəaliyyət göstərir.